Rusiyanın bu müharibədə nəzərdə tutduğu istədiyi qısa müddətli Blitzkrieg hərbi kampaniyası baş tutmadı. Müharibə bir il davam edir və bundan sonra da onun hələ axırı görünmür. Qərb ekspertləri qeyd edirlər ki, Rusiya ordusunun itkiləri həm ölənlərin, həm yaralıların sayını nəzərdə alsaq 200 minə yaxınlaşır. Bu o deməkdir ki, bir bundan əvvəl təqribən 200 minlik ordu birləşməsi ilə Ukraynada əməliyyata başlayan Rusiya həmin o ordunu artıq itirib. Və ona görə də bu bir müddət bundan əvvəl Rusiya səfərbərlik kampaniyası keçirib 300 min yeni insanları orduya cəlb edilməyə çalışdı. Düzdür, bu 300 minlik yeni ordunu da ən müasir silahlarla təchiz etmək hələlik mümkün deyil. Bu da öz təsirini göstərir. Ona görə ki, Rusiyanın da hərbi texnikanın böyük bir hissəsi artıq bu birlik müharibədə məhv olub və dağılıb. Və ən böyük problem isə ondan ibarətdir ki, Rusiya bu səfərbərliyi elan edəndə 1 milyonun artıq Rus vətəndaşı ölkəni təcili olaraq tərk edib, Rusiyadan faktiki olaraq qaçıb ki, bu hərbi kampaniyasında iştirak etməsinlər. Biz 2-ci Qarabağ müharibəsi haqqında danışanda həmişə deyirik, Azərbaycan ordusunda bir nəfər də fərari olmadı. Erməni ordusundasa 10 min fərari oldu. İndi isə Rusiyadan 1 milyondan artıq adam qaçıb. Bu, Ermənistanla müqayisədə 1-100 daha çoxdur. Rusiya-Ukrayna müharibəsi addım-addım uzunmüddətli hərbi kampaniya çevrilir. Uzunmüddətli hərbi kampaniyalarda isə əsas amil tərəflərin resurslarıdır. Uzunmüddətli mübarizəyə hazırdırlarmı? Bu məsələdir. Və ekspertlər qeyd edirlər, Rusiyanın ümumi daxili məhsulu Ukraynanı dəstəkləyən əldən yuxarı dövlətlərin ümumi daxili məhsulundan müqayisə edəndə bu müqayisə 1-50-yədir. Ona görə də uzunmüddətli hərbi kampaniya baxımından da Rusiyanın imkanları yumşaq desək, o qədər də güclü görünmür.